çalışmalarla riyazi silsələsindən 37-ci çalışma. Bizə bir üçbucaq verilib, ixtiyari üçbucaqdır. Bu üçbucağın B və C təpələrindən iki median çəkilib. BD medianı və SC medianı gördüyünüz kimi qarşı tərəfin ortasını birləşdirib xəttirlərlə bunu ifadəlməyə çalışmışıq. Soru bizə verilən həmin medianlarımızın uzunluqlarıdır. Deyək ki, BD medianı bizdə 4 verilirlər, səy -E medianı bizdə 6 verilik. Və ümumi üçbucaqın sahəsi verilib ki 16-dır. Bu verilənlərin müqabilində bizdən tələb olunan medianlar arasında qalan bucağı tapmalıyıq. Mən hal-hazırda işi istirəm gətirəm bax burdakı bu üçbucağa. Bu bucağa xatir. Gəlin əyləcə üçbucaqımızı göstərək nə cisbucaqdan danışdıqımızı bu bucağımızı yenidən qeyd eləyək. Biz bu bucağı axtarırıq. Yəni xatırlayırsınız ki, biz hər üç medianın düşünü də çəksəydik, bir medianı da buradan çəksəydik, burada 6 dənə xırda üçbucaq alınır, kiçik üçbucaqımız alınır. Həmin o üçbucaqlar müadil idilər. İstər müadil deyin, bir böyüklükdə deyin, ya da sahələri bərabər deyin, fərq eləməz. Yəni biz nəzərə tuturuq müadillik, artıq qeyd etdiyimiz kimi həmin fiqurların üçbucaqların sahələri bərabərdir. Ancaq iki median çəkmişiksə, necə ki indi çəkilib B-də C-yə. Onda fiqur 3 bərabər C-yə dönür demək olar. Sahə ətvari ilə müadil hissələrə. Bu fiqur, bu dördbucaqla, bu iki üçbucaqlı birlikdə götürsək, bir də bunu götürsək, 3-dən 1 hissəsidir. Ümumi sahənin 16 olduğunu nəzərə alsaq, onda bunun sahəsi elə 3-dən 16-dır. Çünki 3-də 1 hissəsidir. Sonra biz bilirik ki, medianlar bir nöqtədə kəsişir və kəsişmə nöqtəsindən təpədən başlayaraq 2-nin 1-ə nisbətində bölünürlər. Onda belə açılır ki, bura 3-dən 2 hissəsidir. B-də bizdə gördüyünüz kimi 4-dür. 4-ün 3-də 2 hissəsi 3-də həmin mantiqəvi rəsəmdə o, o da 3-dəki hissəsidir. 6-nın 3-dəki hissəsi bizə verir 44. Bir həm bu iş bucağının sahəsini yazıram. 2 dədir. Alt başa çədirsə hansı düsturla? İki tərəf fun olunun arasında qalan bucağın. 3-də 8 4 sinus alfa bərabər verməlidir bizə 3-də 16. Bunda sinus alfa bərabərdir Səveləsiz bunun özü də 316dir. Bu 316 tamamilə bu 316 ilə ixtisar gedir. Bizə qədər 1. Biz də birlikə sinus 1-in 90 dərəcədə olur. Deməli bu medianlar qarşılıqlı perpendikulyarlardır.